Ümummilli lider Heydər Əliyevin anım günü ilə əlaqədar paytaxtda bir sıra tədbirlər keçirilir. Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında Ümummilli lider Heydər Əliyevin anım gününə həsr olunan tədbir keçirildi. Tədbirdə bildirildi ki, Ümummilli lider Heydər Əliyevin xalqın tələbi ilə hakimiyyətə qayıdışından sonra ölkədə həm idmana, həm təhsilə münasibət kökündən dəyişib. Ulu öndər Heydər Əliyev tərəfindən təməli qoyulan və Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilən islahat yönümlü dövlət təhsil siyasətinin əsas məqsədi ölkənin malik olduğu təbii sərvətlərin insan kapitalına çevrilməsi olub. Sonra Ümummilli lider Heydər Əliyevin həyat və fəaliyyətini bəhs edən sənədli film nümayiş olundu. Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının Dövlət Xor Kapellası Ulu Öndərin sevdiyi mahnıları ifa etdi.